Uzun iller ərzində bu meydan və bu bina separatçıların yuvası idi. Ermənistan tərəfindən maliyyələşdirilən və silahlandırılan separatçılar taktik olaraq Ermənistan ordusunun bir hissəsi idi. Məhz bu meydanda xalqımıza qarşı çirkin planlar hazırlanırdı. Məhz bu binada Xocalı soyqırımının törədilməsi üçün əmirlər verilmişdi. Bugün isə biz bu meydanda dayanmışıq və əziz xalqıma bildirmək istəyirəm ki, bu meydana mən Zəfər Meydanı adı vermişəm. Bundan sonra burası Zəfər Meydanı. Xankəndi qədim Azərbaycan torpağıdır. Pənahəli xan tərəfindən salınmışdır. Ancaq əfsuslar olsun ki, keçən əsrin 20-ci illərin əvvəllərində tamamilə əsassız, heç bir hüquqi, siyasi və demoqrafik əsası olmadan burada muxtar vilayət yaradılmışdır və ondan sonra xalqımızın problemləri də başlamışdır və nəticə itibarilə keçən əsrin 80-ci illərin sonlarında Ermənistan bizə qarşı müharibə elan edərək, separatçı qüvvələri dəstəkləyərək xalqımıza qarşı soyqırımı törədərək və digər qanlı cinayətlər törədərək, əfsuslar olsun ki, o vaxt öz çirkin arzularına çata bilmiş.